Lənkəranda vətən müharibəsi iştirakçısı dənizdə boğularaq ölüb. Hadisə axşam saatlarında rayonun Stəmirdov kəndi ərazisində dənizin nəzarət olunmayan hissəsində baş verib. Daxil olan məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Cənub Dalğıc Axtarış Qrupunun dalğıc xilasediciləri axtarışlara cəlb olunub. Məlum olub ki, dənizdə boğularaq ölən şəxs vətən müharibəsi qazisi Lənkəran rayonu Cilkənd sakini 24 yaşlı Fərid Yaqubzadədir. Görülən tədbirlər nəticəsində Fərid Yaqubzadə sudan çıxarılıb. Təcili tibbi yardım briqadası ona ilkin tibbi yardım göstərsə də həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Fərid Yaqubzadə Cəbrayıl və Qubadlı rayonlarının işğaldan azad olunmasında iştirak etmişdi. Ölkə başçısının müvafiq sərəncamları ilə Cəbrayıl və Qubadlının azad olunmasına görə medalları ilə təltif olunmuşdu. O, yeni ailə həyatı qurmuşdu. Faktla bağlı araşdırma aparılır.